iman edən alimlər. Albert Einstein. Bizim dövrün ən görkəmli alimlərindən biri Albert Einstein eyni zamanda dindar idi. O təsdiq edirdi ki, elm dindən ayrı inkişaf edə bilməz. Bu sözlər ona məxsusdur. Mən dərin imana malik olmayan əsl alim təsəvvür edə bilmərəm. Bunu belə ifadə etmək də olar. Dinsiz elm topaldır. Albert Einstein güman edirdi ki, kainatdakı möcüzəvi nizam təsadüfən əmələ gələ bilməz və bizi əhatə edən dünyanı yüksək zəkaya malik olan yaradan xəlq edib. Einstein bəyan edirdi ki, təbiəti öyrənən hər kəsin içində müəyyən dini itaatkarlıq hissi doğulmalıdır. O həmsinin deyirdi, elmlə ciddi məşğul olan hər kəs əmin olur ki, təbiətin qanunlarında müəyyən ruh var və bu ruh insandan yüksəkdir. Bu səbəblə elmlə məşğul olmaq insanı dinə gətirir. Albert Einsteinin elmə bu münasibəti onun növbəti sözlərində də aşkar edilir. Din hissi nə vaxt içsə, elm ilhamı olmayan eksperimentlərə çevrilir.